Milli Məclisdə Hesablama Palatasının 2021-ci il üzrə hesabatı müzakirəyə çıxarılıb. Palata sədri Vüqar Gülməmmədov bildirib ki, ötən il bir çox dövlət qurumunun fəaliyyətində ümumilikdə həcmi 80,1 milyon manat olan maliyyə pozuntuları aşkarlanıb. 34,2 milyon manat dövlət vəsaiti isə nəzarət tədbirləri nəticəsində bərpa edilib. Fəaliyyətində qanunsuzluq aşkarlanan qurumlara gəldikdə isə Dövlət Turizm Agentliyi 2017-2018-ci illərdə malların satın alınması məqsədi ilə bağlanmış müqavilə ilə nəzərdə tutulan öhdəliklərini yerinə yetirməyib. Həmçinin Azərbaycan Kongreslər Bürosu MMC-nin fəaliyyətinə dair məlumatlarla bağlı aparılan araşdırma nəticəsində cəmiyyətin dövlətə 862 min manat dəyərində ziyan vurduğu müəyyənləşdirilib. Mərkəzi Seçki Komissiyasında isə dövlət qulluğu imtahanlarından keçməsi ilə bağlı müvafiq sertifikatı olmayan 50 nəfər dövlət qulluğunun inzibati vəzifələrinə birbaşa təyin edilməklə dövlət qulluqçusu kimi işə qəbul olunub və onlara əmək haqqı ilə yanaşı dövlət qulluqçuları üçün nəzərdə tutulan əlavələr ödənilib. Həmçinin əmək müqaviləsi ilə bağlı mövcud qanunvericiliyə zidd olaraq 877 nəfər işə qəbul olunub. Avtomobil Yolları Dövlət Agentliyi üzrə vahid xəzinə hesabının qalığı 31-12 ay 2019-cu il tarixinə 29,2 milyon manat, 31-12 ay 2020-ci il tarixinə isə 49,8 milyon manat təşkil etsə də, bu qalıq avtomobil yolları məqsədli büdcə fondunun növbəti ildəki gəlirlərinə aid edilməyib. Həmçinin yoxlamalar nəticəsində Azərbaycanda yolların 40%-nin rahat və təhlükəsiz olmadığı aşkarlanıb. Təhsil Nazirliyində dövlət ehtiyaclarının həcminin tam qiymətləndirilməməsi, mövcud imkanların nəzərə alınmaması və malların xüsusiyyətlərinin dəqiq müəyyənləşdirilməməsi nəticəsində alınan mallar bəzi hallarda istifadəsiz saxlanılıb. Bununla da səmərəsiz və artıq xərclərə yol verilib. Qeyd edək ki, hesabatla yanaşı, Hesablama Palatası haqqında qanuna dəyişiklik layihəsi Milli Məclisə təqdim olunub.